Əvvəl gərək birdən-birə çoxlu isti su dökməyəsən. Yoxsa yumru-yumru olub bərkiyəcək. Gərək tez-tez qarışdırasan. Suyu da yavaş-yavaş müəyyən miqdarda tökəsən ki, nə duru olsun, nə qatı. Əvvəllər klester olardı, qumirabik olardı, kağız yapışqan olardı. Bu elə bir şey deyil. Amma yapışdırmanı yapışdıracaq. Gəliş! Görürsünüz siz Allah, yenə cəmaatı yığıb başına. Mənə baxı, işə gecikmək istəyirsən? Həməşə belə şirin yad adamların yanında pərt eləyirdi. Arvadla bacara bilmir. Məktəbdə də bu kişinin işi çox ağırdır. Axı orada iki nəfərin işini aparır. Həmi fizikadan dərs verir, həm də ki kimyadan. Kimya müəllimini əsgər aparırlar da. Odur ki, bütün zəhmət, əzab düşüb kişinin üstündə. Sovet məlumat bürosundan. Bugün Alman təyyarələri Gorki şəhərini bombardıman etmişlər. Alman işğalçıları müvəqqəti zəbd etdikləri kəndlərdə yerli əhaliyə vəhşicəsində divan tuturlar. Bakan İsa, buna geç kəndlərində Eşidirsin, eşidirəm. Başa düşə bilmirəm bizim komandanlıq nə fikirdə. Mən də başa düşürəm. Məncə daha belə gedə bilməz. Elədir. Oho, bu narkomusk papirosları haradan tapışsınız? Buyurun. Əşi, bu cavanlar lapçorlanıblar. Səhər evdən çıxmışam, aramla gedirəm. Görürəm ki, qonşuluqdakı mağazanın qapısı açıqdır. Fikirləşirəm ki, səhər ara qaranlıqda niyə gerək açıq olsun? Görürəm, cavan bir oğlan əlində süpürgə yer süpürür. Ona deyirəm, sabahın xeyir, səhər-səhər xeyir ola. Mənə nə desə yaxşıdır? Sən bayquş başını hər yerə nöş soxursan. Bu da bunun mərifəti. Salam uşaqlar. Salam. Oturun. Silin onu. Bu da aşan laf oxşadı. Necəfzadə Namir, gəl lövhəyə. Atsorpsi haqqında nə bilirsən, danış görüm. Atsorpsiya? Atsorpsiya? Deməli, hər hansı bəş bir maddənin öz səthi vasitəsilə qaz salında olan və ərimiş maddələri isə özünə hopdurmasına adsorpsiya deyilir. Səthlərində adsorpsiya gedən maddələr isə absorbent, yaxud hopdurucu adlanır. Ağac kömürü aktiv adsorbentlərdən sayılır. Ağac kömürünün hopdurma aktivliyini artırmaq üçün bir neçə üsul... Sən bütün səhifəni əzbərləmirsən ki? Belə ağır günlərdə sən öz yoldaşları yollatmaq istəyirsən. Buna mərifəsizlik deyirlər cəmiyyətə qarşı. Ayıbdır. Bax, bu cihazı Cəbiş müəllim düzəldib, özüm görmüşəm. Nə olsun ki görmüşsən, elə buradakı cihazların çoxsunu Cəbiş müəllim düzəldib də. Bu kömürcüklər bir-birinə yaxınlaşanda əvvəlcə bərk səs çıxacaq. Bunların arasında alov qövsü əmələ gələcək. Çalışın bu vaxt amperimetrin göstəricisinə fikir verin. Gərginlik maksimum dərəcədə artacaq. Mən toki kesən kimi, gərginlik də enəcək. Diqqət! Gördünüz? Bəli! Vay Cəbiş mənim, gözümüz qamaşdı. Biraz at tükü tapa bilsəydim, indi sizinlə əntiqə bir cihaz düzəldərdik. Yadımda da müharibədən əvvəl mağazalarda at tükü dolu idi. Nə biləsən? Bilsəydim ki, müharibə başlayacaq, biraz alıb saxlardım.
Uşaqlar, işdir şayet hansınızın evində heç olmasa, üç dənə də at ki olsa, xahiş edirəm gətirin məktəbə. Hurray! Çayfara yarın! Ada, ne ölçenli ve lazımdır? Burnumun altına sürteceğim, bıkıntısın. İçeceğim. Bana bak he. Pulu veririm, veririm. Daha ne içsin? Apar bu pulları, ver anova. Bir de bana, sen burada ne gezirsen? Harada gez Meryem ki? Tam yarda, sen de orada. Çattı? Şirin çattı, ama yaşım çatmır. Ada köpeği oğlanlarım, benim atımın kuyruğunu kesirsiniz. Benim elime. Ne oğlum? Şu da almışsın. Bakın. Ay Bivet. Adam da uşağı el kaldırar. Neyin üstüne vurup sizi? Neye düşüp dalınca? Bu kuyruğun her tiki elime hizmet edecek. Amma ya duzda saklayın. İcazesiz kuyruk kırmağa hiç kesin ihtiyarı yoktu. Hamımız qara giyinmiş. Sabun olsaydı ağları yuyub gəlir. Geç, yemək stolun üstündədir. Uşaqlar yiyiblər? Laf elə tutaq ki yiyiblər. Uşağa da özün soğan çayı verərlər başa dönü. Bəli də, yenə də başladı. Görmürsən ki müharibə gedir? Kör də öyrəm, görürəm. Amma xalqın da kişiləri vardı. Gül kimi uşağını da saxlayır, arvadını da. Bir mən kül başım bəxti qaradı. Uşaqlar, anaoz biraz əsəbləşib, bu sözləri ürəkdən demir. Olmayıydı burada uşaqlar, gör necə boşaldardı ürək. Cəbiş müəllim. Bir işim düşüb siz axı. Buyurun. Bəlkə bizim bu Namiqin başına ağıl qoyasın. Sizin dərsinizdən iki almağı bir yana, evdə də aləmi qatır bir-birinə. Atası deyir fikir vermir, uşaqdır, böyüyü düzələr. Amma mən deyirəm necə olsa siz təcrübəli müəllimsiz, bir qulaq vurması veririz ona. Əlbəttə, əlbəttə, çox istedadlı olandı. Amma uşaqdır hələ. Gərək həmişə sistematik olaraq böyüklərin təsirini hiss eləsin. Hardadır o? Namiq! Mən əminəm ki, sənin cəhbədəki vəziyyətdən xəbərin var. Əminəm buna, mütləq bilirsən. De görüm, cəmağa cəhbədə niyə canını qurban verir? Hə? Vətən uğrunda, Stalin uğrunda. Ona görə onlar canlarından keçirlər ki, sən də, sənin kimi bütün uşaqlar da xoşbaxt yaşasınlar. Səndən ancaq bir şey tələb olunur. Öz borcunu layiqincə yerinə yetirmək, bəs salam. Bunun üçün də çox şey lazım deyil. Bax,
Görürsən? Atoğun gecesi de gündüzü de mədənlərdə keçir. Can tabi eləməz buna. Bu xalça neyinə gerektir? Neyin isən axı bunu? Güya ben düşünüzəmişdim. Bircə xalçam çatışmırdı. Ağız bir aləm şey verərlər buna. Yarım kilo şit yağ, bir kilo parça gəl. İki parça da yumurta paraşıqı sap sarı gəhrə bakayım. Az şeydi bəgəm, hə? Bəttə. Amma bizim Cəbiş yaman istəyir bu xalçanı, qaynatamdan qalıb. Qaynatamdan qalıb, ay hay, çox böyük şeymiş. Ağız bir görünü yox şeysən ağız, ağız. Heç düzgü dözmə bakmışsan. Az bazara çıxarım, uşaqlar çıxarım, xırda deyişərsən. O rəhmətliyində ruhu çatına, hə? Çatına ya, dur, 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 sizədir. Elə şey olar. Birincildir ki, tanıyıram sizi. Valla sizədir. Mənə dör, mənə dör, istəmirəm, apar. Hardan getirmişsən, apar ora. Heç bu da sözdür. Ay qardaş, gör bu kağız mənədir. Mənə dör, axı. Vay, mənə dör, axı, mənə dör, axı. Ay, balam. Mənə dör. Bilmirəm. Ay qardaş, ay bala. Mərhaba, xoşuma gəldin. Anaya kömək eləmək lazımdır. Nə yiyirsən belə? Mıx, ləzzət. Tullu yana, qarın arasında düşərsən. Adam jımıx yeməz. Jımıxı yer inək, qoyun, dəvə. Sən dəvəsən? Nə düşünsən uşağın üstünə? Dəvə nəş olur uşaq? Acdı tifil, jımıxı məmirmişəm ona, güclə tapıb vermiş. Xalçanı? Suğra xalapadı. Suğra niyə? Ona görə ki, o sənin uşaqlarının halına səndən çox yanmış. Çantağa nə inirsən? Şələkürəmi yığışdırıram. Povestkada yazıblar ki, bir dəst at duman köynəyi, quruşqa, daha nə bilim nə götürmək lazımdır. Aparırlar səni. İxtiyarları yoxdur, səni azad eləyirlər. Azad eləmişdilər. Görünür, belə ağır vaxtı lazım olmuşam ki, çağırıblar da. Əcəbdür, lazım olmuşam. İki addımlığı o gücünə seçirsən. Kimə lazımsan sən? Heç ara yetməyəcəksin. Uşaqlar, anonuzun sözünə qulaq asın. Mən gedirəm davaya. Qorxmayın, sağ salamat qayıdacağım. Düş qabağıma. Mənim səhvim nədədir? Ondadır ki, hədən səni qoyurum, özəqlin qındırıb oturursan. Harad! Qıran əmrəsi ilə say! Ay, gəlmiş. Dayan, çağırlar. Hamı gedib qeyd stoluna yaxınlaşsın. Mənə bax, ey! Niyə qanunu pozursun?
Kim size ihtiyar verir ki hükümetin kanunu pozulsun? Kimde kanunu pozan abacı? Birinci elə siz, invalidi fronta aparırsınız. Görün bunun üstünde, ben sizi tuttururam ya yok. Abacı mani olmayın, bunu bura kim bırakır? Eşi kışkırma üstüme bir cevap, arvadın sadın da senin. Demişim diyeceğim de, şimdi de baştanız invalidleri fronta aparırsın. Ay anam, abacım ne invalid, hansı invalid, gösterin o invalidi bana görün. Bu değil. Hara aparırsın bunu? Hekimlerin komisyasına. Gördün, kadrimi bil. İndicə eşittim ki, senden gelenlerin hamısını aparılır birbaşa fronta. K... N... N... Yok, yok, bu... Sağa. Yok, yok, aşağı. Eyneğinizi verin, görün. Eyneğinle pis görmürüm. Eyneğinle de pis görürsünüz. Bu da eyneklikten çıkıp buna dürbün diyerler. Cephədə eynəyiniz sınıb eləsə sizə xüsusi bir adam lazımdır ki, güllənin altından çəkib çıxartsın. Cəhfəsin kimilər üçün deyil. Nə oldu, buna baxdınız? Tamamilə yararsızdır, yoldaş kapitan. Ora bak, ora bak. Her şeyi görmüştüm. Birce bunu görmemiştim. Sisternalar da üzermiş. Ne eləmiyorlar? Başka əlacı yoktu. Almanlar dərbətdən o yana bütün yolları topa tuturlar. Bakılıları belə şeylərlə qorxutmaq olmaz. Cəbhəyə neft lazımdır, Bakılılar da göndərirlər. Özü də dənizlə. Kim payakını almayıp gelsin bura? Belki öyle burada kalan. Şehir yakış şehirdi. Cemaatı da pis. Eğer mesela Almanlar buraya gelmeyince, Hitler'in birinci planı başını almalıydı. Muharebe ne istiyor? Öyle bir yoktu. Bir yakınlarda İngilizlerle Amerikanlar Hitler'in kuyruğunu ele bassınlar. İçin direştiriyor bu havayı söyle. Ben hükümet başçıları hazırlaştılar ha. Bu da havayı söyle. Bak buna hiç inanmam gelmiyor. O niye? Ona göre ki Churchill çoktan diplomatıdır. Kuru verdilerdir verir bize. Roosevelt'i de deyirler, ifniz vurur. Ah, tayram, geç. Hadi lan Rabbi, dünya baharlısın. Bu da bütün ölçelerin talihi her var. Hamsın. Hadi lan Tarşa, kızım oğlum. Hadi lan Tarşa. Hamur yere salma lazımdır, tez olun! Yoldaşlar, benim sana kömeliyim deydi ya! Valla bilmirem, hiçbir şey bilmirem. Gidin görün özünüz nedir siz? Uşaqlar üçün getirmişəm. İndi bizə payoq verirlər, şagirdlərə də, müəllimlərə də. Hara tələsirsən? Körpəyə gedirəm. Minlərlə qaçqın tökülüşü bura. Arvad, uşaq, qoca, xəstə, hamı qarışıb bir-birinə. Sən öz vilalarının halınayan. Xəbərim var ki, hamısının boğazı gəlib. Boğazları ağrıyır. Başa düşürsən? Bax, heç vecinə dalmış. Mən neyinim axı? Müharibəni mən başlamamışam. İkimizi də Allah öldürsün, səni də Hitleri də. Selam Melik. Aleyküm selam. Bu kız Leningrad'dandı. Bakı'ya düz 1 milyon adam geldi. 1 milyon diyende ki hamısı burada kalmayacak. Sizin heyete bir nefer düşür, o da bu kız. Hoş gördük. Rahat geldiniz. Adınız nedir? Tanya'dır, pis gelmedim. Laf yakşı. Harada kalırsınız? Cebiş müellim, harada kalacak, intürüste kalmayacak ki. Ben de bilmeliyim ki harada kalacak, kimin yanında. Yüreği haran istese göz üstü yeri var.
Ona yer vermek her bir vatandaşın borcudur. Birinci elə mən özüm. Bəli, kız benim yanımda kalacak. Benim iki gözlü evim var. Özüm de kokbuluğu təkəm. Kalarsın benim yanımda kızım. Mən aparacağım kızı. Ha canım, bu olmadı ki. Niye axı sizin evde? Ben sizde kalacağım. Beş nefer adamsız, zarafat dur. Bir de ki mənə ne olub? Benim neyim sizde nesliqdir? Aa! Kızım, razısan. Bəli, bəli razıdır. Gedik kuzu kesim sənə. Yorulsa, gedik dincin yat. Zahmetim olsun, çekil görüm. Çamadanı götür. Gidek kızım, gidek. O da kabağda olurum. Elindeki nedir? Skripkodur. Ooo, laf yaxşı. Mən elə özüm çalğıdan ötürü sino gedirəm. Canımda da var Uşaqlıqdan hansı şaman eşitdir. O saat yadımda saxlardım. Buyur içeri. Geç kızım, geç. Sabah gelip karşıkalara apar. Yaxşı, gelerek. Geç kızım, ne istiyor musun? Buyur içeri. Hoş mu gelir? Bunlar niye boğazlarını yıktı? Haberin yoktur, heyetimizə təzə kız gəlib de. Ale, ay uşaq, bu ne baş bendi kaldırmışsınız? Mənim yüzü koymuşsunuz işlemeye. Bak, sizin dəftərləri yoxlayır ha. Ol mənə dilber gedərəm davaya. Çağır deyirlər gedərəm davaya. Ol mənə dilber gedərəm davaya. Çağır deyirlər gedərəm davaya. Ol mənə dilber gedərəm davaya. Dur ne kimi qatarından qalmışsan, qəribi qərib min xayala dalmışsan. Makedonu dərdə qəmə salmışsan, Makedonu dərdə qəmə salmışsan. Çağır deyirlər gedərəm davaya, ol mənə dilber gedərəm davaya. Çağır deyirlər gedərəm davaya, ol mənə dilber gedərəm davaya. Çağır deyirlər gedərəm davaya, ol mənə dilber gedərəm davaya. Qəm eləmə tut yuxarı başını, at Bakıda qəribliyin daşını. Pişirər kitlərin də aşını, çağır deyirlər gedərəm davaya. Ol mənə dilber gedərəm davaya. Çağır deyirlər gedərəm davaya, ol mənə dilber gedərəm davaya. Adana Keda, nəfsi bu Makedon kesmiş Hani. Hani! Hadi! Ay ziyan eve! Kes bala, kes. Mesela ne oldu? Adamı yattan çıkarmışsın. O bizi yattan çıkarıp. Cebiş! Ay Cebiş! Balaları ötüp koymak istiyorsan. Kapını ne işin var diyeyim lan? Hadi hansına kılıçman diyeyim bu kapıyı? Tez olun, açın buranı! Açın buranı diyelim size! Koşu, ay koşu! Sen Allah aç kapını! Orada ne yürürsünüz? Ada rahmet diyor oğlu, adam burada ne diyer? Tez olun, aç kapını, bombalar söküldü başımıza! Ağız, ay kız, hara git? Eşin üstümü ıslatmıştın. Bana bak, bizim uşağı görmem sen ki. Ne uşağ? Benim uşağımı diyelim de. Uşağın olur be ya. Kadam ağzı var, doğan vaktim dur. Taniyen diyelim de. Taniyen, maniyen ben bilirim. Amanet de biri, amanet mi? Taniye! Bahara gitti, yoka çıktı ki. Taniye! Adam Akidan, harada kalmışsan evimi yıkmaya aşağıda gel. Thank you.
Adamı ne inirsen? Adam ben! Birazdan bomba atacaklar! Sen hiç ömründe alışkan bomba söndürmüşsen! Yedek gösterim neylemeye lazımdı? Bomba lap nazi olur, arı kimi vızıldayır! Gereği maşayla götürüp salasan boçkaya! Ders salam! Başa çüdün ha! Hıh! Ya sen bizden içinden söndürmüşsen? Bir neçe defa! Sen de bacararsan, zirey oğlana okşayırsan! Bu mümkündür! İkimizle birlikte söndürürüz! Niye senin adını Makedon koyublar? Ne bilmeye bir paçağını hatta koyublar. Sonra malum oldu ki Esrar İskender olup. Atam bilmirdi, mazum öğrendim ki Esrar İskender'miş. 6. sınıfta okuyordum. Özü bu Azerbaycan hatta öyle, kadim inanırdı. Neydi ki, adım hoşuna gelmiş? Resulov burada! Kulun var! Neyindisin? Orada bak heykelin dalında, iyi dur buna okşar bir şeydir. Bir obası verin ne kadar etsen bak! Gündüzün yanatacağını görebilirsin abi, gündüz ulduzlar görük mü? Hay hay, ulduzlar neysen, nar yanatsan bakabilirsin, her şey yapaydın görünür, el buzat son satar. Bir gün koca yüzünü yanat öğren kimi, baktım arvet tersime yere. Lezzet boydan! Gittik! Abi Zeynit kadın bunlar! Uşağlar, gidin buradan! Elbette Zeynit kadın! Bir de var Zeynit pülemotu! Koşöllesi var böyle, özde bir yerde fırlanır. Bak böyle, tra-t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 a! Güzel olun burada! Güzel olun burada, köpeğin şahı! Benzini burada düzeldirler. Sen nereden biliyorsun? Rasulov'un atası burada işliyor. En becid kırıcılar bu benzinle işliyor. Ancak bunun ailesi yaramaz. Uşaklar belki o benzini bu kuruğuda düzeldirler. O birisinde düzeldiler ha? Ya belki o birisinde! Hansında düzelttiklerini bilmirəm. Onu bilirəm ki, Rasulov'un atasına buna göre Lenin ordeni veriblər. Aha, yetiştik. Saat 12'dir. Sağ olayım emrisiz bu hale gelin. Bura gel. Çok yorulmuşsunuz? Yok. Yo. Onda tez cümü yemeği payınızı alın, sonra gideyim sizi bir yere aparacağım. Yalancının bile buradan faşist olur! Hiç sana satma! Hemen git! Yine tuş aşağıda! Yok dayıda, yüz vurma! Almadı ki, sərf eləm! Sabunun var! Sabun tapsan, mənim üçün dalarsan! Her sabuna iki banka şirin süt verirəm! Alman işgal sahibine ölüm! Görmə!
Kızlar, kızlar! Faşist seyyaresi gönlünce vururlar! Mr. Schmidt'dir bu. Mr. Schmidt yok, Junker. Neye göre diyorsa ki Mr. Schmidt değil? Bize hərbi dəstə təyyarələrə, tanklara, bir də gəmilərə aid nə varsa hamısını başı sallar. Mr. Schmidt qırıcıdır, Junkers bombardımançı. Haa. Xəşl edərim ki, faşist nişanlı əcəb olub. Görürsünüz, bugünü yanınıza saxlayın uşaqlar. Düşmən cəzasına çatdı. O indi sizin ayaqlarınızın altındadır. Pulun var sənin? Sənin yox sizin. Nə olar, sizin olsun. Pulun var sizin. Elə bu? Ərimi yarım aylıq maaşım. Nə danışsa? Ay, səni ərimə qurban olum, tut bunu. Bilirsiniz nə var? Gedə ilan balığı alaq. Deyirlər, pis deyil, dadlıdır, öz də ucuz. İlan balığı, ilan balığı, təzə balıq, təzə. Neçiyədir? Biri 30 manata. Pulunu ver, qızım. Verirəm, ay bacım. Bəs siz niyə almırsınız? Qorxuram olaraq. Verin, görüm. Alın, pulu görüm. Dayan ay bacı, tələsmə, tələsmə, çaşdırırsan məni. Hərəsində iki dənə ver mənə. Yaxşı tutma, nəzəri, keçli. Satmırıq, öz bacım, nə qədəsə, əkin. Mənə bax, əkin, əkin, boşun bir ibaləmi, deyəsən ablamıdır, ay bacı, ay bacı. Vatəndaş, sənə deni. Qonşu, gəl bir yerdə yedik. Bəlkə bir təhərlə bıraxdılar bizi. Bir təhər niyə? Heç kəsin ixtiyarı yoxdur bizi saxlasın. Zamanə pisdir, yetənə yetirlər, yetməyənə daş atırlar. İcazə ver girimi qoluma, elə bir üstünə ərarvadır, bıraxdınlar bizi. Ərarvadır da, bazara çıxmışıq özüm üçün. Yəni, mənim ixtiyarım yoxdur arvadımla bazara çıxın. Niyə yoxdur? Vay, sən biri saldınız yerə. Əşi, gəl bu yana cəhənnəmə ki. Ay, onlar. Oyun işkəsindir. Xeyr, birinci dəfədir görürəm onu. Yox, sizindir. Allah haqqı mənimki deyim, mən hiç onu tanımıram. Mənimki olsaydı gələrdi yanıma da. Hə? İndüska da da toğuca kimi bir şeydir. Sahibin görən kimi gəlir yanına. Bu iş mənim yüzümə də baxmaq istəmir. Ay, yoldaş, sənədlərini göstər. Kimi? Sənədlərini. Hə. Bax, bu mənim azad olmağım haqqında kağız. Bu arayış. Bu da mənim qriyəm. Qripki, yəni ayaqda göbələk. Bu da ki, sizin kisəmdə daş var, ham yazılıb. Sağ olun. Yəni mənim ayda bir dəfə arvadımla bazara çıxmağa ixtiyarım yoxdur, keçəriz. Əbülfəzə niyə salam vermirsən? Ona görə ki, alıverçidir. Deməli, bizim cəmiyyətin düşmənidir. Lap nə olur olsun, ailəsini ki saxlayır, uşaqları ki acından ölmüş, dayı bəziləri kimi yox. Mən ona nə salam verəcəyəm, nə də salamını alacaqam. Mən olmasaydım, səni çoxdan davaya aparmışdılar. İndi üstündən elədən beləyə, bələdən də hələyə tanklar gedir. Bir o günü görsəydim, heç ölməzdim. Stola nə? Bu deyə zəmbilin içində. Belə getsə, bu evdə heç nə qalmayacaq. Boş dəmdi var, bir də biz. Qalan nə varsa çıxaracaq bazara. Eşidirsən? Heç vecinə dalmış. Demişdim axı, 9-dan 10-cu sinflərin dəftərlərini ayrı qoy. Yenə aləmi qarışdırmışsın. Haa, bu uşaq azıb, hamam əvəzində məktəbə gəlir. Lipsik cəhənnəmə, çoxsa şalvarını geyək. Dişlərini niyə qarşısan? Bəlkə giyməyə bir şey yoxdur. Ona görə gələk məktəbə gəlməsin, işin olmasın. Haa, bura bax, sən çox atdağım düşmə, başa çüşdüyün atdağım düşmə. Makedonla cırlıqaysan, başımıza çıxmayacaq sanki. Makedonsuz da cavabı verə bilərəm. Gedək. Şükür, gətirdin. Valla.
Bu işin ama karnından başka bir şey vermedir ha. Bunu da gücden almış ha. Başlamışlar ki, koy özü gelip öz payını yaparsın. Deyirəm azarı da inanmırlar. Cəbiş məlum olmasaydı, heç bunu da vermeyecektiler. Bizim Cəbiş de şey arayırmış. Bunu görürsən ha. Məhəlləmizdə yaşamağı bacaran biri budur. Sənə mənə gün burada bulçuyuruz. Amma cəfədə əskərlər, qara çırır, soğutkan güclə tapırlar. Yox, elə deyil. Cəfədə əskərlərə hər şey verirlər. Şirin süt, domuz əti, üstəlik şakalat, hamısını orada göndərirlər. Sən oradan bilirsin. Atam deyir, o hər şey bilir. Sən atan ha, nə bilir o? Dezertir adamdır. Nə dedin? Bir dedi, kimin atası dezertirdi? Yaxşı, xarızlanma. Nə dedim ki, əlbəttə adamı yandırır da, amma neyəsən, dezertirdi də. Sən özüm fikirləş, mənim atam adıdır. Cəbhədə, Məmmədin atası, o da cəbhədə. Zorun, əlinin, hamısını cəbhədir. Bizdə də sənə aparmadır, adı əzim bilirsən də. Anadan gəlmək sağ. Amma sənə atın, maşallah, pəhlivan kimidir. Sənə bir əli hop edib qaldıran. Özün də məndən şəhk istəyirsən. Amma boyda mətib keçmirsən. Yox, mənim atam dezertir deyil. Get yat, çox yorulsan. O ömrümdə mən də bir dəfə ailəm başıma yığıb doyunca söhbət edeyim də. Məktəbdə işlərin necə gedir? İşlərin sönür deyəsən yavaşlanır. Cəbiş müəllimi gördüm, deyir ikisini düzəldir, tarixdan dedi ördə alın. Əhsən balası. O nə deyil, hə? Crossword-dur, vulkanlar. Ana 8 hərfdən ibarət vulkan bilmirsən. 8? Yadımdan çıxıb, atandan soruş. Mana ola, o gör düz gəlir, əvvəlcə yoxla. Düzdür, bəs 11 hərfdən ibarət. Papa kapetel. Dayan, aha, düppədüz. Yaxşı, indi bu cavabları nə edəcəksən? Pioner qəzetinə göndərəcəyəm. Cavabları kim birinci göndərsə, adını qəzetdə yazacaqlar. Mənə bax, bu biraz düz olmur axı. Cavabları bir yerdə tapmışıq. Mən sənin yerində olsaydım, neysə özün bilərsən. Ata, sən dezertirsən. Namik! Bu haradan gəlib sənin ağlıva? Hamı gedib davaya. Makedonun atası, Safuran atası. Təkcə sən getməmsən, deməli... Namik! Sən bilirsən ki, mən neft mühəndisiyəm. Mədəndə işləyirəm. Neft çıxardıram. Onu da yaxşı bilirsən ki, neft olmasa... nə tank yeriyər, nə də təyyarə uçar. Bir də... Neftçiləri hamıdan sonra apardılar əsgər. Öz də hamını birdən yox. Tək-tək. Axçıdan da mən də gedəcəyəm. Görünür ələlik burada daha çox lazımam. Başa düşdün. Ged yat. Bir də, bunu sənə ona görə deyirəm ki, həmişə yadında qalsın. Əskəriyə getməyib arxada işləyən adam dezertir deyil. Dezertir o adamları deyirlər ki, yoldaşlarını dar ayaqda qoyur, ya da oradan qaçır. Ged yat, daha gecdir. Qazma işlərini dayandırıblar. Bütün qazma kontorlarını şərqi köçürdüblər. Mən sizə neft verməliyəm. O zavodlar ki, bizim çavadanlıq hazırlayırdı. İndi top, tüfən, güllə, qumbara, tank düzəldir. Məndənsə neft istəyirlər. Amma inanmıram ki, biz Bakını verək. Bugün məni başqa şey düşündü. Cəmaatı bir-bir çağırıb göndərirlər cəbhəyə.
Dünən ikisini yerinə işləyirdim, bugün beşinin əvəzinə işləyirəm. Başqa cür mümkün deyil, mən başa düşürəm ki, nef verməliyəm. Cəbiş müəllim, gərək bağışlayasız. Qəndimiz qutarıb çayı səxarı ilə içəcək. Eyb yox. Dünən mədənləri minaladılar. Necə yəni minaladılar? Elə də şey olar? Olarlar, Bakını verməli olsaq... Mədənləri partlasalar, şəhərdən heç nə qalmayacaq, ha? Bəs almanlar Bakını alsalar, ölkənə vəziyyətə düşər. Hər min tankdan 700-ü bizim yanacağı ilə işləyir. Hər min təyyarədən 700-ü bizim benzinlə uçur. Buna bax, buna bax, ayaqda yatır! Ay qız, biraz əllə ayaqlı olsana! İşin olmaz, gecə nəfəsində. Ay xala, üçüncü zəhmət olmasa oradan mələvi. Salam, ay qonşu! Ələkimə salam. Özünüz gəlmişsiniz, ya yenə minisiyonlar gətiribsiniz. Bir bu yana keç. Valla mətəl qalmışam. Başa düşə bilmirəm, nə sizin öbürlərini. Qonşu, sən alim adamsan, bir məni başa sal görün, bizim qazdığımız bu dəlmə deşik o boyda nəmsi qabağını saxlayacaq. Ay saxladı ya, hansı dəliyə göstərsən bunu, bizi oydu-oyduya götürəm. Mətəl qalmışam. Elədir. Əgər almanlar Bakıya yaxınlaşmalı olsalar, onların qabağını kəsən sənlə mənim qazdığım bu səngəl olmayacaq. Yolları kəsilməyənə kəsiləcək. Buna əmin ola bilərsin. Amma mən biləm ki, öz əlimlə qazdığım bu balaca səngəl heç olmazsa bir adamı ölümdən qutarıb. Onda arxayın olam. Bilərəm ki, mən də bir işə yaradım. Bircə bu qalmışdı. Bir gör şilafanı nə günə qoymuşsan? Bir daxı bu tifillər laf balacadır. Anaları olmasa ölərlər. Yaxşı qulluq eləsin ölməzlər. O ki qaldı şilafa, təzəsini alarıq. Mən qaydandan sonra. Qaydandan sonra? Harda? Haçan gedirsən? Hələ düz 2 saat var. Bəsdir, daha vaxtdır. Gecikersen ha. Başa gelir. Gedek. Bilmiyorum ne yarım sen onda. Her o da bizim şirahın tahit de. Ne var onda? Yok, belki bizi sen bilmirin. Belki dünya güzeldi. Hiç haberimiz yokmuş. Saçlar hoşuna gelip. Haa, Tünyin əlində skrip ve cü-cü-cül deyir. Onun iki satmı? Gözləri yaşıldı. Ay, hay, söz tahtını danışmağa da. Hələ deyilər, Rusiyyətdə hamının göz yaşıldı. Neyse aşına, vəddəli divanə sən ha dərdinlə. İstəyirsən, ya bir kağız yazma o sənin adına. Mən bir söz bilirəm. Kime yazsam ha, az satarıyım ma dönür. Hə?
Kızım ha? Ne diyorsun? Sana güvendiğim dağlar. Eyleşin, eyleşin. Uşaklar, hiç bilirsiniz ne olup? Ele bir hadise baş verip ki, ben onun ehemmiyetini layığınca kıymetlendirmeye söz taparım. Bugün bizim hamımızın en hoşbaxt günüdür. Böyük tarihi gündü. Stalingrad'da Almanları darmadağın iliyibler. Gözünüz aydın, ura! Uşaqlar, mən gedim direktordan xahiş edeyim, sizi dərsdən azad eləsinlər. Axı, bugün böyük bayramdır. Silin onu. Atavuz istəyir ki, hamımız acından köpüb öləsiz. Geç, tez arzusuna çatar. Bu nədir? Bana deyərlər hədiyyə. Bugün sənin günündür, anadan olmuşsan. Nədir bu? Vay, necə qəşəkdir, ay Allah. Neçə vaxtı sabun üzünə həsrət qalmışdım, haradan tapmışsan? Özüm düzətmişəm. İyi xoşuma gəlir. Həmin o duxunu neyi döyəyə müharibədən qaba almışım sənə üçün, ay yadındadır. Sən də götürüb turladın ki, aptekələrdə doludur. Gördün, indi lazım oldu. Dayan, dayan, doxu heç. Sən də görün bu sabunu necə düzətmişsin? Fikirləşirdim ki, sənə nə baxdım. Birdən ağlıma gəldi. Sabunu düzəltməyə nə var ki, boş şeydir. Biraz kaustik soda lazımdır. Biraz əlif, biraz da ondan bundan vəssalam sabun oldu hazır. Mənim əlimdə su içmək kimi şeydir bu. Dayan, araya gəlsən. Bu saat gəlirəm. Sənə nə var, dünyadan xəbəri yoxdur, balas. Bugün biz bəlkə də müharibədə qalib gəlmişik. Salam mənim. Taver xala, bizim cücəmiz sizə gəlməyib ki. Yox, oğlum. Cücəmi beri deyik, deyə. O nədir? Sabun. Həmin sabundur ki, mənim ərim düzəldir. Sizin atavuz dünyada ən ağıllı adamdır, alimlərin alimidir. Axşam da sizə yumurta paraşokundan qayqanaq pişirəcək. Bizim cücəmiz sizə gəlməyib. Yox, sənin cücəvi görməmiş. Dayan. Alı. Çox sağ ol. Aman bunu tutuyorum, tez ol! Şiir, uşul var ha! Mənə bak, yerimi kılırsam ben... Ben onu ardan tapım indi. Eşi burada içinde olan yeri çalır. Lifçiyi var ha, aman bir sesi, uşul, uşul! Bunu yetir o yana. Mənə bak, mənə biraz əlif lazımdır. Biraz da kalsın soda, bir de... Zaten, şov qəriblərin adı yazımdan çıxdı. Ala, burada hamısı yazılıb. Elif var ha, lavrovli. Bunları neyin istəyir? Sabun pişirəcəyik. Sevili, iki qəli bu sabundan mənə versin, nə savab iş görərdir? Kim pişirəcək? Bir nəfər var, o söz, amma elə razı deyil. Bizdən razı olmadı. Olar, olar, onun elə arvadı var ki, yumuşaldar onu. Yox, deyirəm, bizdən razı olmadı. Yaxşı da uzatma da, ne deyirəm, qulağa. Nəvrəmlis var, dur. Doğrudan ha, razı ol, sevdiyim. Onda cahəl gəldir ki. Yaxşı da, tez ol, yeri. Sevili. Gələn var, tez elə, əkil, tez elə görəmə. Götür. Daha bu həşəratlardan qorxmursan ki? Yox, daha qorxmuram. Lan balığı, lan balığı!
Heh, her şey hazırdır, başlamak olar. Hele pişirmek istemiyor. İstemiyor. Sındıralım ben onu. Sındırırım. Kızıl içinde yüzeceğiz. Her gün uşaklar et yiyecek. Et nedir? Tavuk çığırtması. Siz can. Canım senesi koğulum oğlu. Bu zamanda sahibim milyon demeydi. Sen onu bir ter başa sap, kalanı benim boynuma. İndi el el üşen birine far giden, birini de sonra gelip afararsan. Ben evimde böyle şeyler saklayabilmerim. İşçi şahit aktarı bileseler, 50 ayaklı giderim. Hı? Akşamımız hayır. Akşamımız hayır. Bir haber var. Dünen mektup almışıq. Yazır ki sağ salamat ama. Hiç de göndermeyin. Üstelik pul da gönderip bize. Deyir orada cephede harcamaya yer yoktur. Az kalın. Az kalın. Her şey yaxşı olacak. Əskerlerimizin hamısı qələbəli evlerine qayıdacaklar. Yaxşı adamsız. Sizinle danışandan sonra adamın ürəyi elə rahat olur ki. Namika göre de minnettarım size, adam eylemsin. Yok yok, ben size tecrübeli bir pedagog kim deyirəm, ben bunu heç bir təsirin filanım olmayayım. Mesela bundadır ki, indi herkes öz məsuliyetini anlayır. Başa düşür ki, o da dövlətin, cəmiyyətin... Sağ olun, geçirəm, bugün ikinci növbədəyəm. Bu nedir böyle? Sabun pişirmek için lazım olan şeylerdi. Tapmışım hamısını. Ben sabun pişirmeye fikrinde değilim. Bəs neyin fikrindesin sen? Onun fikrindesin ki gözün göre göre balaları acından öldürürsün. Kulağ as, mənə sen başa düşmürsün axı. Sen başa düşmürsün ki bu saat bütün dünya aclık keçirir. Azından yarım milyon uşaq acdır. Hamının vəziyyəti ağırdır. Axı, neyə görə sənin uşaqların obrillərindən yaxşı yaşamadılar, hə? Özü də cinayətlə qazanılmış bu hesabına. Yarım milyard olmur, olsun, nə bilim nə qədər. Mənim nə işimə var? Mən istəyirəm ki, mənim balalarım sağ qalsın. Heç nə olmaz sənin balalar var. Amma böyüyəndə bilsələr ki, onların atası fırıldaqçı olub, utandıqlarından yerə girəcəklər. Amma mən də görsəm ki, onlar da böyüyüb ataları kimi acılacaq, onda da mən girəcəyim yerə. Uşağa çörək lazımdır, başa düşürsən? Mən müəllim nə deyirəm? Sən gəl qazıram. Gecələr yatmıram. Hamısını da ona görə eləyirəm ki, beni cepheye aparmasalar da, xalqa, dövlətə bir xeyrim deysin. Yatanda da bunu düşünürəm. Of, necə bağrıma basardım onu, necə basardım? Kimi? Həmin o tankı ki, səni basıcaydı. Heyf, mənə deyə lazım mıydı? Ay axmaq, niyə qoymadın aparsından bunu fronta? Mən sabun pişirməyəcəm. Tuttum! Tuttum oğrunu! Tuttum! Hanı bəs? Ahır kərə keçdi. Hani? Bir de? Hay bala, nə var, nə olur, kimi tutmuşsun? Namik Saltov. Vay vay, andıra qasına, aləmi basırlar. Hay bala, dağ oldu, zərzər olur. Bu sıçanlar başlayırlar, beş-beş paralamaq. Bəlkə balaca sıçanlar acdılar, oturub padvalda analarını gözləyirlər. Sıçan yox, heç cavab. Yaxşı, yaxşı, sənə dəxli yoxdur, necə istəyirəm, elə də deyirəm. Aparı mənim gül kimi cüzələmi versin balalarına, hə? Yox, keçən suya getməz, öldürmək lazımdır onu. Amma bilməm, sıçovulu necə öldürürlər. Verəyim Makedon abilə. Ver, anı bura. Aha, bildim. Üstünə növə tökür. İşçi vırıb yandıracaq. Bu ne işti? Uşaqla, dal durun, çekilin indi Makedonla Namik vuruşucayla. Vuruşucayla, dala durun. Gelin bana. Buna bak, ey. Heç ömründə bizim bu Namiki vuruşan görməmişdim. Makedonu vurdu. Heç ağlıma gəlməzdi. Əgər bir vaxt başa düşsən ki, səni nəyin üstündə vurdular? Onda bəlkə səndən adam oldu. Salam, Makedon. Yoxsa incimisən məndən? Nə olub sənə? Dərk çəkirsən ki, adını Makedon qoyublar. Əslində baxsan, Makedon heç bir saat deyil.
Binanın yarısını geceleyipler hospital. Yarısı mehtap olup yarısı da hospital. Bu boyda şehirde ile bir başka bir bina tapa bilmediler de. Şöyle götürek bu yüzbezdeki binanı, karamel fabrikini. Sizce yararlılar da kanfet düzelden dezgahları üstünde yatsınlar ha? Güya bilmemiş ki şehirde yararlı binaların hamsını hospital eleyipler. Xəstə yanına saat 5-dən sonra bıraxırıq. Mən xəstə yanına getmirəm, vacib işim var. Həkimi görməmisiniz? Oradadır, o palatada. Baş həkim biraz sonra gələcək. Bütün gecəni yatmayıb. Gecəni vurnuxurlar, sarğı otağını hazırlaya bilmirlər, elə bir səhra hospitalındayır. Salam. Salam, tampon. Tez. Biraz əldən zirək olun. Məndən işiniz var? Gəlmişəm sizə kömək eləyim bu ağır günlərdə. Sizin az da olsa tibbi savadınız varmı? Xeyr, yoxdur. Amma nə iş versəniz, hamısına razıyam. Savadsız burada işləmək mümkün deyil. Heç olmasa balaca bir savadınız olsaydı, o ki qaldı, xəstənin altını təmizləməyə, bunun öhdəsindən sanitar da gəlir. Qala, siz kim icazə verib? Kim deyirəm? Bir qangrenamız əksikdi. Sizdən soruşun, kim onu bıraxıb? Cəmaat burada veyillənir, arada bizi danlayırlar. Mən ağlın özümə getməz. İndi hamı yalandan özünü təmiz göstərir. Sən xəbərin yoxdur ki, cəmaat evdə nə ilə məşğuldur. Yox, hamı fağır olur. Amma sən elə hey əlləşirin iki fronta bir köməklə edəyəsin. Axı nə oldu? Heç. Amma istəsən, heç olmasa öz ailəvi ağ günə çıxardırsan. Biz yaşamalıyıq ya, yox. İndi hamı bir tərinin öz başına girir ki, sağ qalsın ölməz. Hamı sağ qalacaq. Qoşunlarımız bütün cəbhə boyu hücuma keçiblər. Demirdim ki, qalır gələcəyi. Elə də oldu. Az qalıb, laf az qalıb. Bu müharibədə qələbə bizim olacaq. Təbrik edirəm sən. Amma nə mənim balalarım o günü görməyəcək. Niyə görməyəcəksiniz? Çünki o günə kim biz hamımız acından öləcəyik. Başa düşdün? Mən sabun pişirməyəcəyəm. Pişirməyəcəyəm. Belə metalda, mister bu. Düz 100.000 patron düzəltmək olar. Heç bilirsiniz 100.000 patron nə deməkdir? Əslində qalsa biz metalsız da fəxr eləyə bilərik. Biz başlılar bilirik ki, nəfsiz müharibədə heç bir şey eləmək mümkün deyil. Tank, təyyarə, hamısı nəf tələb eləyir. Bunu da biz veririk, bütün Bakı verir. Bakı cəbhəyə nə vermir ki? Yığın balalar, yığın. Əgər bir tanlıq metal yığa bilsəydik, hamı bizə deyərdi barakallah. Xahiş elərdik, həmin tanqın üstündə bu sözləri yazsınlar. 49-cu məktəbin kollektivindən cəbhəyə hədiyyə. Təsəvvür eləyirsiniz? Bəli! Elə belə işlə. Bu gün belə bir təəssüf edir. Nə olub sizə?
Bu saat ben sana garibe bir şey göstereceğim. Fizikanın özünde de bu gayriadi bir şeydi. Buraya. Bak indi biz radyonu şebekeden çıkardırıq. Çıkarttık. İndi sen de ben de parmağımızı koyuruq bura. Koyduk. Korkma korkma, neden korkursan, tok vurmaz. Ha, indi gel kulağlarımızı birbirimize yakınlaştıraq. Sen sağ kulağı, ben de sol kulağımı. Ha, eşidirik? Heç ne eşitmirik. Doğrudan da heç ne eşitmirik ki. Görəsən niye ben olsun? Ha, aydındır. İzləyətsə məsələsi. Acından belə eləyirlər, ha, çıx bunun üstünə. Parmağı qoy bura. Bəs indi necə? Eşidirik? Musiqi verirlər. Deyirəm, sən ne eşidirsən? Çalırlar. Ata, görürsən niye ben olur radyosuz? Ha, çok garip bir efekti. Böyle hallarda insan bedeni. Baştan ayağa suyun içindesin ki. Bəs pencereyi ne alayım? Pencereyi ne indirik? Pencereyimiz yoktur, əvəzində çireyimiz, yağımız, qəndimiz var. Yeyin mənim şoppanı balalar. Belə ağır vaxtda dəstən qaçarlar. Heç sözüm yoxdur sizdə. Gəlin dalımca. Cəbiş müəllim. Çalvarınız batıb Cəbiş müəllim. Nedir bu belə? Sabunu oxşayır. Elədir ki var sabundur. Ona nə oldu? Getdi ki. Sağ ol. Bir dəqiqə. Mənədir? Xeyr, onlaradır. Qara kağız. İndi görən neyi neyəcək? Bilirsin nə var? Sabunun pulun gəl yarısını verək ona, yaxşı? Hə. Bundan sonra biz onlara həmişə kimi eləməliyik. Apara bilərsən. Apararam. Sənə deyəcəklər hara aparmaq lazım. Bəlkə bir adam da qoşdular sənə. Mən onu necə tanıyım? Tanıyarsan, qonşumuz da Əbülfəz. Qurban olum sənə. Nə istəyirsən, andıcım. Dağının üzünü görməyəcəksin. Ay bala, açarları görməmsən. Bax, sənə başımı yetirmişəm. Faşistlerin tepesine ki, sen onların başında yumurta sındıracaksın. Hani evdedir? Salamın arda kaldı, ay cüvelleri.
Eybi yoktu, orada sen evvelken durup oturmağı öyle derler. Sonra hala? He. Hani evde değil? Tam yan yenirsin. Hadi öz tayvı tapa. Vay. He. Lap doğru çezger okşayır ki. Aparırlar bizi. Eh, gözlerim aydın. Geldim sizinle okula sözleşmeye. Olay size oradan mektup yazın. Hadi o mektupları anı o yazarsın. Sen hara? Onu ötürmeye. Cepheye gidir axı. Ağız yol üstündə yani istatdı məni ki. Boynum sunsun ayı tikiz. Su aydınlıqdır. Attım ki balon selamet qayıtsın. Allah ağzından eşit. Salam Cəbiş müəllim. Salam. Salam Cəbiş müəllim. Salam. Salam. Salam müəllim. Salam. Bu gece vakti hara böyle? Bazıları bizi de aparırlar. Hara gönderirler siz? Bilmirəm. Hərbi sürdü. Bize demirler. Siz gereği özünüzü koruyasınız, başa düşürsünüz. Bu haybeden sonra ülkeye çok lazım olacaksınız. Özünüzden müqayyet olun. Sağ olun müəllim. Yakın bir de muharebeden sonra... Dayan bir dakika. Sağ ol. Götür, al bala, neyle, götür. Neyme lazım Cavit abi? Sabun temizliğiydi bala, götür. Sen başa! Al bala, götür. Sağ ol müəllim, sağ ol. Hemen selamet kaydı ver bala. Bala abi, bala baka. Ay cemaat, bir deliye bakın. Benim vakti hamiye sabun kaydıyım. Al bala. Vatandaş, gösterin görün bu çamadanda ne var? Heç ne, bakın, görürsünüz, heç ne yoktu. Yoktu da, daha gülmeyin için.